Yəni azmı olub ki 70-ci illərin o dediyim kimi uzun burunlu, çatma qaşlı, üzü tüklü qadınlarını elə sosial şəbəkələrdə müzakirə obyektinə çeviriblər. Yəni bu hər zaman bir mənalı qarşılanmayan bir şeydir. Keçmişdə də prosedurlar olub eliyiblər. Bu gün də var eliyirlər. Hər dövrün öz diktəsindən hamı hər zaman istifadə eləyib. İstər kişilər, istərsə də qadınlar. Sosial şəbəkələrdə müzakirə olunan 70-ci illərin o gözəl xanımı bəyəfəndilər tərəfindən daha müsbət qarşılanır və gelli, botokslu xanımlar tənqid ateşinə tutulur. Amma gəlin indi 70-ci illərin çatma qaşlı, arzu olunmaz tüklü xanımların da bugün bəyəfəndilər lağ obyektinə çevirir. Bilirsiniz, burada bir paradoks yaranır. Həm elə təbiiləri sevmirlər, amma belə təbiilərə gözəl deyirlər. Bax, o nöqtəyi nəzərdən bugün xanımlarımız, bax, o çatma qaşlardan xilas olmaq üçün, uzun əyri burunlardan xilas olmaq üçün tibbin müasir bütün ənənələrindən istifadə edirlər. Bunun nəyi pisdir ki, həmişə gözəl görünmək üçün qadınlar, elə indi kişilərin özləri də artıq bu prosedurlardan istifadə edirlər. Yəni ki, təbii gözəlliyi sevirsənsə, onda təbiətin yaratdığı uzun burnu, çatma qaşı, üzü tüklünü təriflə qəbul elə. Denən ki, bax bu gözəldir, təbiidir, mənə qəbuldur. Necə olur, sən onu lağa qoyursan, təbiidir. Amma bu təbii gözəllik isə gözəl deyirsən. Və o yazıq ya, lağa qoyulanda kompleks yaranır axı. Yəni bugün həmin o botoksu geli tənqid edənlər, həmin o ehtiyacı olan insanlara ki, dediyim kimi yenə uzun burun, çatma qaş, nəzik dodaq, bunları təhrik eləyirlər ki, onlar özləri botoksa getsin, gözəl görünsünlər ki, lağ olunmasınlar.